müddətli həqiqi hərbi xidmətə çağırılanların nəzərinə. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti çağırışçılara müddətli həqiqi xidmətlərini hansı hərbi hissədə keçmələri barədə məlumatın verilməsi ilə bağlı videoçarx hazırlayıb. Videoçarx qurumun rəsmi Facebook səhifəsində yerləşdirilib, həmin videonu sizlərə təqdim edirəm. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin təqdim etdiyi elektron xidmətlər. Çağırışçılara müddətli həqiqi hərbi xidmətlərini hansı hərbi hissədə keçmələri barədə məlumatların verilməsinə dair müraciət. Çağırışçıların müddətli həqiqi hərbi xidmət keçmək üçün təyin olunduğu silahlı qüvvələrin növü barədə məlumatlar hər çağırış qabağı SMS vasitəsilə çağırışçıların mobil telefon nömrələrinə göndərilir. Məsələn, siz müddətli həqiqi hərbi xidmət keçmək üçün Azərbaycan ordusunun hərbi hissəsinə təyin edilmisiniz. Təyin olunduğunuz hərbi hissə barədə məlumatı Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin rəsmi saytına daxil olaraq elektron xidmətlər bölməsindən əldə edə bilərsiniz. Vətənin keşiyində mərd dayan, Azərbaycan əskəri. Vətəndaş həmçinin mobil telefonu vasitəsilə şəxsiyyət vəsiqəsinin nömrəsini 9100 nömrəsinə SMS vasitəsilə göndərməklə müddətli həqiqi hərbi xidmət keçmək üçün təyin olunduğu silahlı qüvvələrin növü barədə müvafiq məlumatları əldə edə bilər. Məlumatların qısa mesaj vasitəsilə verilməsi üçün verilmiş sorğuda şəxsiyyət vəsiqəsinin nömrəsi yanlışdırsa imtina olunur və bu barədə istifadəçi SMS vasitəsilə məlumatlandırılır. Çağırışçılara müddətli həqiqi hərbi xidmətlərinin hansı hərbi hissədə keçmələri barədə məlumatların internet vasitəsilə verilməsi zamanı isə xidmətin saytında qeydiyyat tələb olunmur. Bunun üçün xidmətin saytında yerləşən elektron xidmətlər bölməsində sadalanan xidmətlər arasında hərbi xidmətə çağırılan çağırışçıların hərbi xidmət keçmə yeri haqqında məlumatlar linki sıxılmalıdır. Bununla da sözü gedən elektron xidmətin səhifəsinə keçilir. Burada cari müddətdə həqiqi hərbi xidmətə çağırış dövründə çağırılan şəxslərin hərbi xidmət keçmə yeri haqqında məlumat əldə etmək mümkündür. Çağırışçının soyadı, adı, atasının adı, təvəllüdü, qeydiyyatda olduğum səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin idarə, şöbə, bölməsi göstərilməklə səhifədəki şəkildə göstərilən simvollar daxil edilib axtar düyməsi sıxılmalıdır. Bu zaman hər hansı xana boş buraxılarsa axtarış həyata keçirilməyəcək. Bütün xanaların doldurulduğu halda axtarış nəticəsində nəticə qayıtmadısa, göstərdiyiniz məlumata uyğun çağırışçı tapılmadı mesajı veriləcəkdir. Əks təqdirdə axtarılan şəxsin xidmət yeri barədə reqlamenta uyğun məlumat veriləcəkdir.